Hələ qədim dövrlərdən insanlar öz hisslərini digərləri ilə bölüşmək üçün müxtəlif vasitələrdən istifadə ediblər. Yəni, bir növ rabitə qurmağa çalışıblar. Kimisi mağaralara rəsimlər çəkərək fikrini izah etməyə, kimisi isə müxtəlif səslər vasitəsilə əlaqə yaratmağa nail olurdu. Qədim əlaqə vasitələrindən biri də Dədə Qorqud filmindən hamımıza tanış olan tonqal qalıb tüstü ilə xəbərləşmə metodu idi. Düşmənə qarşı birləşmək üçün obalar arası rabitənin qurulması yarana biləcək böyük faciələri önləməyə kömək edirdi. Qardaş obalar yaxınlaşan təhlükələrə qarşı birləşir və möhkəmlənirdi. Həmin tonqalı qalıyıb, tüstüsü ilə obasını xilas edən insanların müasir davamçılarından, yəni günümüzün rabitəçilərindən danışmaq istərdik. Əlbəttə ki, Azərbaycanda rabitə sisteminin əsrlərlə keçdiyi tarixi yol, həmin yolda üzləşdiyi çətinliklər və bu çətinliklərin dəf olunması ilə qazanılan böyük uğurlar var. Lakin biz bugün rabitəçilərimizin xidməti və məsuliyyəti haqqında danışmaq niyyətindəyik. Təbii ki, vacib bildiyimiz xatırlatmaları etdikdən sonra. Hələ 1501-ci ildə Səfəvilər dövlətinin başçısı Şah İsmail Xətai tərəfindən poçtun dövlət səviyyəsində təşkil edilməsinin təməli qoyulmuşdur. 1818-ci ildə isə Gəncə şəhərində ilk rabitə müəssisəsi poçt kontoru, daha sonralar isə Bakıda və Naxçıvanda poçt ekspedisiyaları yaradılmışdır. 1881-ci ilin yanvar ayında Nobel Qardaşları Cəmiyyəti telefon çəkilişinə icazə almaq məqsədi ilə Bakı qubernatoruna müraciət edir və telefon çəkilişinə icazə alınır. 1881-ci il noyabrın 23-ü, indiki təqvimlə dekabrın 6-sı Azərbaycanda uzunluğu 6 kilometr olan və Nobel Qardaşları Cəmiyyətinin baş kontoru ilə sədr və baş mühəndisin evlərini birləşdirən ilk telefon xətti istismara verilmişdir. Bəs bu gün Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin sərəncamına əsasən 2006-cı ildən rabitə və informasiya texnologiyaları sahəsi işçilərinin peşə bayramı günü kimi qeyd olunur. Azərbaycan Demokratik Respublikası dövründə sahə üzrə ilk nazirlik yaradılmış, 1886-cı ildə Bakıda ilk telefon stansiyası qurulmuşdur. Poçt markaları çap edilmiş, qonşu ölkələrlə poçt əlaqəsi yaradılmışdır. 1926-cı ildə radio, 1950-ci ildə isə televiziya yayımının təmin edilməsi rabitəçilərimizin fəxrlə xatırladıqları tarixlərdir. 1969-cu ildə Heydər Əliyev Azərbaycana rəhbər təyin edildikdən sonra rabitə sahəsinin inkişafında yeni mərhələ başladı. Yeni telefon stansiyaları və rabitə şöbələri tikildi. Nömrə tutumları artırıldı, xidmətlər genişləndirildi, yüksək ixtisaslı kadrların hazırlanmasına başlanıldı. 1970-80-ci illərdə Azərbaycanda elektronika, avtomatika və hesablama texnikası üzrə alimlər və mütəxəssislər yetişdirildi. Elektron avadanlıq istehsal edən zavodlar tikildi. Heydər Əliyevin bilavasitə diqqəti və səyi ilə Azərbaycana ilk böyük elektron hesablama maşını BESIM 6 gətirildi. AZON, NORD, Elm İstehsalat Birlikləri, Radio Elektron Hesablama Maşınları zavodları, PEYK, ULDUZ kimi nəhəng istehsalat kompleksləri yaradıldı. Sonralar Bakıda və bir çox rayonlarda 30-dan artıq elektron və cihaz qayırma zavodları işə salındı. Respublikada yeni və son dərəcə müasir sənaye sahəsi təşkil olundu və onun elmi təminatı yaradıldı. 1993-cü ildə Heydər Əliyevin yenidən ölkə rəhbərliyinə qayıdışından sonra rabitə və informasiya texnologiyaları sahəsi xüsusi bir vüsətlə inkişaf etdirildi. Ölkəyə yeni texnologiyalar gətirildi, özəl fəaliyyət genişləndi, qitələrarası birbaşa rabitənin yaradılmasına imkan verən PEYK rabitə sisteminin, beynəlxalq telefon stansiyasının, elektron ateistlərinin, birgə müəssisələrinin fəaliyyətə başlaması rabitənin dinamik inkişafını təmin etdi. Bu xatırlatmanın ardından paytaxt sakinlərinə rabitəçi deyəndə nə başa düşürsüz sualı ilə müraciətimizin nəticələrini təqdim etmək istəyirik. Rabitəçi dedikdə yəqin ki, poçt xidmətləridir, ona mən daxil eləyirəm. Telefon xətti, internet xətti. Yəni, bu işlərlə məşğul olan şəxslər. Poçt işçiləri, telefon qovşağında o işləyənlər. Rabitə deyiləndə ilk öncə informasiya mübadiləsi, mübadiləsinin təminatı başa düşürəm. Rabitəçilər isə bunların
deməli həmin təminatı yaradanlar, onlara imkan yəni imkan verilən insanlardır, mən belə başa düşürəm. Bizim bu evlərimizdə telefonlara gəlib təmir edən belə deyək də rus dilində desə mançor, telefonçu, yəni o rabitəçi o nəzərdə tutulur. Yəni sonra şəbəkəni məsələn ötürən bir idarədə oturmasa şəbəkə sisteminə baxan bir işçilər də belə bir insanlar. Göründüyü kimi fikirlər müxtəlifdir. Bu da təbiidir. Çünki rabitə geniş bir anlayışdır. Hələ də qədim dövrlə müqayisədə rabitəçilərin artan xidmətlərini nəzərə alsaq. Xidmət sahələri çox olsa da niyyət birdir. Xalqa xidmət. Məhz bu səbəbdən söhbətimizə rabitəçilər deyərək, heç bir vəzifə ayrımı etmədən davam edək. Bəs yaxşı, rabitəçi deyəndə biz nə düşünürük? Bizim fikrimizcə, rabitəçi olmaq eyni gündə müxtəlif insanların fərqli hisslərinə şahid və şərik olmaqdır. Rabitəçi olmaq, səni tanımayan insanların arasında əlaqə qurmaq və buna görə məsul olmaqdır. Rabitəçi olmaq, sənə əmanət edilənləri canı bahasına olsa belə qorumaq və ünvanına çatdırmaqdır. Bəzən gözü yolda olan yaşlı valideynləri, bəzən də yarından xəbər gözləyən sevgilini sevindirməkdir rabitəçi olmaq. İnsan həyatının rahatlaşdırılmasında da mühüm addımlar atan, elektron hökumət layihəsi ilə dövlət qurumlarına müraciətləri asanlaşdıran xidmətçilər də rabitəçilərdir. Arzu olmaz hadisələr zamanı təcili zəng etdiyimiz xilasedici qurumlarla bizi əlaqələndirənlər də rabitəçilərdir. Əslində hər şey sadə görünür. Lakin bizim üçün mürəkkəb rabitə sistemini sadələşdirən yenə də bu insanlardır, rabitəçilər. Yüksək texnologiyalar müasir dövrümüzün daha çox mütərəqqi və elm tutumlu texnologiyalarıdır. Eləcə də onlardan və onlara əsaslanan texniki vasitələrdən istifadəyə keçib, indiki mərhələdə elmi-texniki inqilabı mühüm amilidir. Rabitə sahəsində dünya ilə paralel inkişafa sahib olan ölkəmizdə istənilən insan rahatca internetdən yararlana, dünyaya virtual çıxışını təmin edə bilir. Bu çıxış həm də əsrlərdir ölkəmizdə yaşayan müxtəlif xalqların tarixlərini, mədəniyyətlərini, adət-ənənələrini qoruyub saxlamasına və inkişaf etdirməsinə imkan verir. Prezident İlham Əliyev tərəfindən cari ilin multikulturalizm ili elan edilməsi ilə asalı xalqlara göstərilən diqqət və qayğının artması, virtual məkanda həmin xalqlarla bağlı televiziya verilişləri, sənətli filmlər və müxtəlif layihələrin hazırlanması prosesi daha da canlandı. O cümlədən, Kultura Plus internet televiziyasında udilərin, saxurların, talışların, avarların, ləzgilərin, xınalıların ana dili ilə bağlı hazırlanan materiallar həmin elektron bazada qorunub, həm də asaylı xalqların Azərbaycandan kənarda yaşayan əcdadları ilə fikir mübadiləsi aparmasına xidmət edib. Daha doğrusu, multikulturalizm mühitinin genişlənməsində də rabitəçilərimizin rolu əvəzsizdir. Bəli, bu gün onların günüdür. Rabitəçi peşəsinin çətinliklərini iş əzmi ilə aradan qaldırıb, onun qürurunu yaşayan insanların günü. Bəzən əlaqələr yaradan, məsafələrimizi azaldan və bizi birləşdirən rabitəçilərin günü. Biz də onları təbrik edirik.